Azərbaycan rəhbərliyi qüsursuz oyun oynayır. Bunu Ukrayna prezidenti ofis rəhbərinin keçmiş müşaviri Aleksey Aristoviç prezident İlham Əliyevin Moskva səfərini şərh edərkən deyib. 2020-ci ilin müharibəsini şərh edəndə çoxunuz məni dinləyirdiniz. Sonra Rusiya sülh məramlılarını gətirdi. Hamıya elə gəlirdi ki, onlar yetməyəcək. Amma o zaman da demişdim ki, heç 5 il belə keçməyəcək, sülh məramlılar oradan çıxıb gedəcəklər. Nə qədər vaxt keçdi? 4 il. Çünki mən Azərbaycan rəhbərliyinin nə etdiyini çox gözəl başa düşürdüm. Azərbaycanın daxilində necə göründüyünü bilmirəm. Amma kənardan necə göründüyünü deyə bilərəm. Qüsursuz. Onun sözlərinə görə Azərbaycanın məqsədinə çatacağı ona tamamilə aydın idi. Azərbaycan daha ağıllıdır. Ona görə də Rusiya prezidenti Putini üstələyib hər şeyə nail oldu. Azərbaycanlıların oyun səviyyələrinə heyran olmaq lazımdır. Aristoviç Ukraynanı rus dilini və mədəniyyətini sıxışdırdığına görə qınayıb və buna misal olaraq Azərbaycanda çoxlu rus məktəblərinin olduğunu misal göstərib. Heç bir rus, ukraynalı və ya başqa millətin nümayəndəsi özünü ikinci dərəcəli hiss etmir. Onlar buna səbəb yaratmadı. Türk olsalar da Rusiyaya qadağa qoymayıb, öz mədəniyyətlərini inkişaf etdirdilər. Keçmiş müşavir bildirib ki, Ukrayna Azərbaycana güzgü kimi baxmalı və öz başına tava ilə vurmalıdır.